Boyunbağı seriyalı Cənnət Bağı Şirkətlər Qrupu və Embavudun baş sponsorluğu Şahənşah Düyüləri, Ağ Çiçəyim, Şərir İnşaatın sponsorluğu ilə təqdim olunur. Dedim axı məndən heç nə soruşmayın. Mənim nəyimə lazımdır? Mənim ümumiyyətlə əvvəlcədən xəbərçilikdən zəhləm gedir. Mənim nəyimə lazımdır? Kim kimlə cük güldəşir, kim kimlə yazışır? Mən deyəsən axı Mahirdən xəbərçiliyi elədim. Heç yaxşı olmadı. O məni işə götürüb axı. Bura bax. Birdən Mahir də məni üzləşdirərsən ha. Aha. Mən sizin altıma lümbültü ilə çıxaram. Mən xəbərçi də deyiləm ki. Elə ona görə bu gün küçələrə atılmışsan da. Çünki nə mehmanxananın, nə də ki restoranın borcunu verməyə pulumuz yoxdur. İndi pulu hardan tapaq? Sən bilərsən. Düş qabağıma. Düş qabağıma irəli. Xeyirxah insanlar, mənə kömək edin. Ayağımın biri işləmir, qolum şikastdır, gözlərim də yaxşı görmür. Ey xeyirxah insanlar, kömək edin bu xəstə adama. Yalvarıram. Mən icazə vermərəm ki, sən rəyənlərin haqqında ağzına gələni danışasan. İcazə vermərəm. Qardın, ya yenə danışmaq istəyirsən? Lazım olsa, əlbəttə. Yenə danışaram. Kəs səsini. Nədir, qorxmalıyam səndən? Səsimi çıxartmamalıyam. Mən onun həyat yoldaşıyam. Nə olsun, nə olsun sən onun həyat yoldaşısın? Bu da onun anası deyil, mən də onun dayısı oğluyum. Kəs səsini, bildin? Belə kəsmirəm. Nə demək istəyirsən sən? Ürəyimə dalmışdı ki, axırı belə olacaq. İndi Cəmala nəyi izah edəcəm? Nəyi başa salacam? Lap başa düşdü. Dedi ki, Rəna, mən səni anlayıram. Sənə günahkar bilmirəm. Nə olsun? O bunları dildə deyəcək. Bəs ürəkdə barışacaq? Görəsən mənim haqlı olduğuma onu inandıra biləcəm. Hanım, mən gözdən zəif görsəm də, onu bilirəm ki, siz gözəl xanımsınız, yaxşı xanımsınız. Sizin ürəyinizdəki olan xeyirxahlıq kaş başqalarında olayım. Nə olar, şikəst adamı, mənə kömək edin. Hara götürürsən? Bəs deyirsən görmürəm. Ay xanım, bura bax, mən sizi tanımıram. Səndən qorxan yoxdur. Bir dəfə mənə vurdun, dinmədin. Dedim qohumdur, keçdim. Bu dəfə keçməyəcəm, başa düşdün? Yoxsa istəyirsən o günkünü bir də təkrar edin. Elə, elə görək nəticəsi nə olur. O da bir iş idi, oldu.
Xahiş edirəm. Mənə inan. Aydındır. Onsuz da nə desəm, inanmayacaqsan. Niyə inanmalıyam ki? Şübhələr içirdi dəddə. Dağda dağda. Necə yaşayacaqsan? Bilmirəm. Sən özünü öldürməklə məşğulsan. Onu düz deyirsən. Mənə elə gəlir ki, günlərin bir günü elə özümüz qatilmə çevriləcəm. Mən günahkar deyiləm. Sən olub keçənləri mənə deməliydin. Çəkirsiniz. Deyəsən, çox bahalıdır, da? Hə, az saplandı, xaricdən gətiriblər, əla növdü. Mən də çəkən deyiləm, hərdən bir. Dostlar üçün götürürəm. Yox, beləsi mənim üçün çox bahalı olar. Bahalı. Sonra pis örgəşərəm. Qudurarım. Adam gərək başından böyük qələt eləməsin. Bu nədir? Bu silah. Ay sağ ol. Pis deyil, hə? Bilirsən, mənim əlimə hardan düşür. Oyunlar elə işə gedirəm. Gördüm, zibil yeşiyinin yanına bir torbada atılıb qalıb. Yarısı torbanın içindədir, yarısı çöldə. Fikirləşdim ki, kimsə ya polisin qorxusundan atıb qaçır, ya da Allah bilir. Amma deyirəm, təsadüfə baxayım. Götürdüm bunu, istədim, aparım. Polisə təhvil verim. Belə o gündən qalıb məndə. Amma sonra fikirləşdim ki, yox. Dünyada təsadüfi heç nə olmur. Xahiş edirəm. Biraz ehtiyatlı olun, açıla bilər. Bunun içində cəmi bir güllə var. Amma belə bir misal var, düzdür, bizim misal deyil. Deyir ki, əcəl gələndə adamı öldürməyə bir piston da bəs eləyər. Yaxşı deyiblər, hə? Mən başa düşmürəm. Buna nə ehtiyac? Səbəb? Səbəb? Səbəb. Axtarsan, xeyli səbəb tapmaq olar. İndi dedin, Avropaya getmək istəyirəm. Almaniya, düzdür? Hə, istəyirəm çıxıb Almaniyaya gedəm. Nəcəb, belə uzağa, nəcəb, öz yaxınlarının yanına yox, öz kəndinə yox. Hı? Ölsəm də kəndimə qayıtmaram. Güclə canımı qutarmışam o kəndçilərin əlindən. Bax, bayaqdan səbəb axtarırdın. Səbəbin biri də bu. Deməli, sən onlara yuxarıdan aşağı baxırsan. Bununla sən məni də təhqir etdin.
çünkü mən də onlardanım. Elə biz hamımız oradanıq. Ölkələr, şəhərlər, qəsəbələr. Boş şeydir. Hamımız torpaqdan gəlmişik. Torpaqda qaydacaq. Deməli, bu neçə vaxtı sən mənə də yuxarıdan aşağı baxmışsın. Fikirləşmişsən ki, Cəmalın hissləri ilə oynamaq olar. Onu təhqir eləmək, onu alçatmaq olar. Sən mənə bu gözlə baxmışsın. Nədir, düz demirəm? İndi sən mənim hisslərimlə oynamağın cəzasını alacaqsan. Bax, tək bir güllə bütün bunlara son qoyacaq. Cəhənnəm olsun, razıyam. Qoy gedib yatım. Sən bir başqasını məndən üstün tutsaydın, deyərdim, eybi yox. Olsun. Amma sən mənim başımın altına yastıq qoya-qoya. Mənim müəllimim deyə-deyə mənim hisslərimlə oynamağını sənə bağışlamayacam. Mən heç nəyi heç kəsə bağışlayan deyiləm. Yoxsa sonra çoxları qorxunu yaddan çıxarıb özlərini unudurlar. Bax, sənin bu həyəcanını görmək istəyirdim. Sənin bu həyəcanın elə ölümə bərabərdir. Ehtiyatlı ol oğlan. Mən bu dəfə tapançaya güllə qoymamışdım. Amma gələn dəfə... Rəna, salam. Necəsən? Sağ ol, Əli. Sən necəsən? Çox sağ ol. Nə əcəb zəng eləmisən? Cəmal evdədir? Yox, necə ki? Heç, elə belə. Bizdən sonra nə oldu? Sənə bir söz demədi ki? Yox. Düzünü de. Deyirəm, sənə birdən incidib eləyər, ha? Sən deyə çıxma demərsən. Elə şey olsa birinci mənədir. Eşitdi? Qorxma. Nə deməliydi ki? Səni tanıyıram da, bir şey olsa onsuz da heç kəsə deyən deyilsən. Aman axaq, demək lazımdır. O görür ki, sən heç kim etsən demirsən, ona görə düşür sənin üstüvə. Sən əl qaldırıb eləməyib ki? Keçən dəfə mən sənə görə ona dinlənmədim. Sənə ona bir kəllə qoyaram, ağzı burnu qanla dolar. Sən özün yaxşı bilirsən, mənim tutmam tutdu qutardı. Özün axırmaqlar yaman qudurub, Qabağından qaçanda elə bilir ondan qorxursan. Mənim də sənə ürəyim yanır, ay dayı qızı. Bir şey olsa xəbər elə, ölməmişik ki. Narahat olma. Hər şey yaxşıdır. Hər şey qaydasındadır. Sağ ol. Sona xanım, salam. Cəmal, nəsə olub? Yox, elə belə gəldim. Biraz boş vaxtım vardı, dedim sizi görüm. Siz necəsiz? Belə də, iynə dərmanla yaşayan adam necə olar? Sizin hələ nə yaşınız var? Özünüzə fikir verin. Ancaq yaş özünü göstərir hərdən. Ürəkdə çox gizli döyüntülər var. Küçədə bayırda tövşəyəndə mən... Sanıram, divardır, daşdır günahkar. Əla. Deməli, sizin şairliyiniz də varmış. Mən bunu bilmirdim.
Yox, bu şehir mənim deyil. Amma cavanlıqda belə cızma qaralarım olub. Çox adam bilmirdi. Elə bir iki rəfiqəmi oxumuşdum və salam. O dəftərçəni tapsam, oradan sizə bir iki şehir oxuyaram. Xahiş edirəm, mütləq tapın. Mənə maraqlı olar. Cəmal, görəm tək gəlmirsən. Bəs demişdin, işçi gətirəcəm. Hə, düzdür. Bəs nə oldu, razılaşmadılar? Bəlkə pula görə. Dedin ki, ayda 1000 manat pul verirəm. İndiki vaxtda məncə bu az pul deyil. Həyət bacıya baxacaq, gülləri suvaracaq, mənə kömək eləyəcək ki, dəniz qırağında hava alım. Xuliqan uşaqların əlindən lap cana yığılmışam. İstəyirəm, subay adam olsun, həyət bacıya baxsın. Sona xanım, o adam buradadır. Hanı bəs? Mənəm. Necə? Mənə elə gəlir ki, mən bacararam. Öhdəsindən gələrəm. Nə danışırsan? Mən razı olmaram ki, siz həyət bacada işləyəsiniz. Bir də axı, siz demişdiniz ki, iş tapmışsınız, mehmanxanada işləyirsiniz. Düzdür. Amma mən o işdən çıxdım. Bilirsiniz niyə? Mən biraz hərəkətli olan adamam. İstəyirəm həmişə hərəkətli olum. Ona görə. Səhərdən axşama can otaqda oturmaq mənlik deyil. Elə səbrim çatmır. Darıxıram. Bir də sizin həyat bacada işləmək burada nə var ki? Əlim təmiz, ayağım təmiz. Moykada bundan pis idi. Səhərdən axşama can tozun, torpağın, palçığın içində. Yəni, vaxtınızı çox almayayım. Məni bu iş qani edir. Nə deyirəm? Biraz işləyin. Görsəz ki, çətindir. Onda bir nəfər də qız taparsan ki, gəlib mənə kömək eləsin. Danışdıq. Bu da Şəbnəm. Salam Şəbnəm xanım. Qızım, Cəmal bugündən bizdə işləyəcək. Həyət bacıya baxacaq. Cəmal, nə vaxtdan işə başlaya bilərsən? Əgər etiraz eləməsəz, mən sabah ya birisindən işə başlaya bilərəm. Bağışlayın. Mən bibimə zəng gəlirəm, bibim gəlir, sənə bir çatdır, çağırırım, sən gəlmirsən. Gəl bordum o şifrə çağınlayırsan. Malik, nə olub, niyə əsəbləşirsən? Bibi sabahdan Cəmalı həyat bacaya baxmaq üçün işə götürür. Deyir, qoy gəlib işləsin. Qonşu uşaqlara həyat bacanı dağıdır. O da elə həyatımıza göz qulaq olar. Xeyr olaya, bibim gəh onu sürücü kimi işə götürür. Gəh nə bilim, bağbaqçaya, bostuna baxmağa çağırır. Bu nə deməkdir? Mən o günə qalmışam ki, mənim evimə, mənim həyat bacıma başqası baxacaq, mənim evimi başqası qoruyacaq. Mən bu evin kişisi deyiləm. Mənə məsləhətləşmək olmaz da, hə? Qərarı bibi verir. Evi yox, evi yox. Birazdan qərarları mən verəcəm. Tanımadığınız, bilmədiyiniz bir adamı evə gətirin. Sonradakı görün nə olacaq. Çıxardın yuxarı başa. Kimdir belə ki, bu qədər etibar qazanıb? Niyə elə deyirsən? Sakit baş aşağı adamdır. Bibi də onu çoxdan tanıyır. Elə dedi, işsizəm. Bibi də dedi ki, gəl sabahdan bizdə işlə. Qoy gəlib işləsin. Burada nə var ki, niyə şişirdirsən? Elə mən də işsizəm də. O pulu mənə versin də. Mənə versin ki, mən də səhərdən axşama kimi hambal kimi işləyim. Mənim də pula ehtiyacım var da. Ev yox, ev yox, qoy gəlib işləsin. Mən onu hambal kimi işlədəcəm. Mən onu nəfəsi kəsilənəcən işlədəcəm. Görərsiniz. Nə desəm eləyəcək. Niyə də eləməsin? İşçim deyil. Canı çıxar, eləyər. Niyə də eləməsin? Bəlkə o elə bilə bura kurorta gəlib, hə? Ay, siz öləsiz. Salam. Salam, Cəmal müəllim. Xeyr ola.
Görəsən indiyə qədər məndən kiməsə bir ziyan gəlib, xeyirdən başqa? Eşidirəm sizi. O gün sizdən ayrılandan sonra, inarsız səhərə qədər yatmamışam. Dərman-dərmanın dalınca ürəyim ağrıyıb. Fikirləşdim o gündən bəri görəsən Cəmal müəllim necə oldu? Dedim gəlin bir sizdən hal-əhval tutum. Çox sağ olun, hər şey yaxşıdır. Yaxşı, burada niyə deyəmsiz? Buyurun, keçin içəri. Hə? İki dəqiqəli oturaram. O gün sizin dediyiniz söz yadıma düşdü. Necə demişdiniz? Bizim hamımız küçədəyik. Düz deyirsiniz. İndi bizim ikimiz də küçədəyik. O gün sizi belə bir vəziyyətdə görəndə dünya başıma fırlandı. Sizin kimi bir adamı qoyub getmək, bu heç inanılması deyil. Amma canınız sağ olsun, həyat davam edir. Xəyanət eləyən onsuz öz cəzasını alacaq. Mən elə əvvəldən bilirdim ki, o qadın sizə layiq qadın deyil. Axırı da belə. Amma hərdən belə tək qalmağın da öz ləzzəti var, ha. Mən də tək oluram da, bilirsiniz. Hərdən elə olur ki, saatlarla divanda oturub gözümü zilləyirəm. Gedirəm çorta. Keçmişdə olub keçənlərin hamısı gəlir gözümün qabağına. Amma təhliyəm şey yaxşı olmur. Hərdən səni elə bezdirir ki, bu təhlik. Sizsən kimsə yanında olsun. Bir qulaq yoldaşın olsun. Deyirsən çay qaynadı. İçirsiniz? İçərəm. Bu dəqiqə. Siz oturun, oturun. Siz narahat olmayın. Siz əziyyət olar. Siz qonaqsınız. Mənim kimi xanım burada ola ola siz özünüzə çay dəmləyəcəksiniz. Siz əyləşin. Qəribədir, eyni taleyli iki insan. Olar mən sizə öz həyatımı danışım? Mənə elə gəlir ki, bu sizə çox maraqlı olacaq. Əgər istəyirsiniz, danışın. Neçə il qabaq ərim mənə atıb Rusiyaya getdi. Bilirsən kimdən? Öz katibəsi ilə. Sən demə neçə vaxtı bunlar xosunlaşırlarmış, mənə xəbərim yoxdur. Bir də gözümü açanda gördüm ki, hər şey artıq geçdi. İndi də sənin arvadın öz müdürü ilə qoşulub qaçıb. Ona görə belə xəyanətkar qadınlara nifrət eləyirəm. Onların qanını içərəm. Bax, o illərin əvəzi bugün çıxdı. Əvəz. İndi mən arzuma çatdım. İndi heyfimi çıxdım. Onda ərim katibəsinə qoşulub qaçmışdı, indi sənin xanımı müdürü ilə. Qoy getsinlər, dallarınca bir qaradaş. Sən və mən. Bəlkə bu taleyin qismətiymiş, hə? Nəyə gülürsünüz, axı? Nəyə güləcəm? Öz günümə. Thank you.
Bəs deyirdilər ki, Cəmal müəllim bu... Yəqin nəyisi səhv başa düşmüşəm. Elə sənə kimdən ucbatman az qazını dağılmışdı elə? Evimdən getdiyim iki gün deyil. Artıq gəlib yuxarı başda eləşmişsən. Başlayın Cəmal müəllim, mən sizin evinizdə hörmətsizlik eləmək istəmirəm. Amma sizə də sözüm odur ki, xanım qız danışığınıza fikir verin. Mən həmişə yuxarı başda olmuşam. Bala, əl açmağa, dilənməyə, bala baxmağa yuxarı deyirsənsə. Gör indi biz haralardayıq da. Axırı, oradan gələcəksən yerə Rəna. Özü də cümbultu ilə. Ay, sən öləsən. Sən o günü görməyəcəksən. Belə özün öləsən. Axır gəlmirsən də yerə. Daha yerə gəlmək necə olur ki? Şayələrlə, yalanlarla, söz aparıb gətirməklə ailəmizi dağıtmaq istəyirdiniz. Amma olmadı. Mən söz aparıb söz gətirən olsaydım, işdən qovulmazdım. Məni də irəli çəkərdilər, mənim də maaşımı artırardılar. Mən də onların hörmətini qazanardım. Narahat olma. Bu sifətki səndə var. Hara getsin, özü iş tapacaqsın. Hörmət qazanacaqsın. Narahat olma. Elə sən də hara getsən, özünə iş tapacaqsan. Bəsdirin! Bəsdirin! Ayaba, çıx get meydan! Çıx git deyirəm sənə, bir də gözüm səni burada görməsin! Röntgen. Verin analizlərin cavabını mənə. Verə bilmərəm. İxtiyarım yoxdur. Qoy baş həkim gəlsin, ona deyərəm sonra. Sonra nə? Sonrasını müdür özü bilər. Belə başa düşürəm ki, siz xəstəyə analizin cavablarını göstərmək istəyirsiniz. Niyə gizlədək? Bunun nə mənası var? Xahiş edirəm sizdən. Ona hələlik heç nə demək lazım deyil. Bağışlayın. Mən sizi başa düşmürəm. Axı, nə vaxta kimi gizlətmək olar? Doktor, o indi zəng vurmuşdu. Bura gəlir. Çox xahiş edirəm sizdən, doktor. Qoy o heç nə bilməsin. Qoy o heç nə hiss eləməsin. Biz həkimik, and içmişik, Hipokrat andı. Siz ki bunu bilirsiniz, bəs onda niyə qayda qanunu pozuruq? Mən qayda qanunları yaxşı bilirəm, amma yazılmamış qanunlar da var axı. Yazılmamış qanunlar? O nə qanunlardır? Düyün biz də bilək. Bura gəlib getmək əldən saldı məni. Sən də birinci iş günü biz başlamadı. Xəstə bir qadına baxmaq, yəqin ki, heç ürəyincə olmayacaq. Heç narahat olmayın. Mənə xoşdur. Alo, Günara xanım. Hə, biz burada yox. Narahat olmayın, gözləyirik. Bu iğnələr olmasa, mən ağrılara dözə bilmərəm. Darıxmayın. İnşallah sağalarsınız. Nə bilim, bəlkə də.
İndi analizlerin cevabını öğrenenden sonra bilerek. Doktor, siz təcrübəli adamsınız. Mənim nə dediyimi yaxşı başa düşürsünüz. Əgər biz ona desək ki, sizin ömrünüzə cəmi 6 ay qalıb, onda biz qanunları pozmuş oluruq. Hansı qanunda yazılıb ki, gəlib xəstənin düz üzünə deyəsən ki, bağışlayın, sizin ömrünüzə cəmi 6 ay qalıb. Məyər bu düzdür? Mən başa düşürəm, çətindir. Amma neynəm olur? Gizlətməyə ixtiyarımız yoxdur. Əgər belə olsaydı, onda bunu mən ona düz 2 il bundan əvvəl deməliydim. Amma mən heç nə demədim, sustum. Desəydim onda nə olardı? Yəqin ki, o xanım indi bu dəqiqə həyatda olmayacaqdı. Ürəyinə o qədər salardı, o qədər fikir eləyərdi, heç 3-cə gün də çəkməzdi. Onun yerinə kim olsa belə dözə bilməz. Amma mən ondan gizlədə-gizlədə, ona xoş sözlər deyə-deyə, onu müalicə eləyə-eləyə bugünə qədər onu yaşatmışam. Onu ümid yaşadıb. Axı adama özündən yaxşı kim tanıya bilər? Axı adama özündən yaxşı kim həkim ola bilər? Sona xanım çox dözümlü qadındır. O hələ dözəcək. Burada lirik açmağın nə mənası var? Niyə özümüzü özümüzü aldadaq? Onsuz da özümüzü aldada-aldada yaşayırıq. 5 gün tez, 5 gün geç. Sizi başa düşürəm. Həyəcanlısınız. Gəlinim üçün narahatam, çox narahatam. Əri fərsizdir. Maliki deyirəm, onu bir yerə çıxarda bilsəydim. Biraz ağlı olsaydı, biraz düzəlsəydi, heç bir dərdim olmazdı. Ondan sonra laf, ölüm. Sizdən bir xahişim var. Həyətdə işləyəndə bir də malik sizə yaxınlaşsa, bir söz desə, fikir verməyin. Bu onsuz da danışığını bilmir. Yaxşı. Siz narahat olmayın. Bəs əgər sizin şübhələriniz düz olmasa, ümid boşa çıxsa, bəs onda? Onda necə? Onda siz öz bədbəxtliyirə razılaşmış bir ürəyi yenidən amansızcasına sarsıtmayacaqsınız. Bəs sizin dediyiniz o qanunlarda bu haqda bir şey yazılmayıb, hə? Mən sizi yaxşı başa düşürəm. Siz istəyirsiniz ki, o yaşasın, ömrü uzansın. Axı, o varlı qadındır. Ayıb olsun, çox ayıb olsun. Sizin nəyə eyham vurduğunuzu mən yaxşı başa düşürəm. Mənim bu narahatçılığımı siz xahiş edirəm başqa yerə yozmayın. Bu mənim həkimlik borcumdur. Bir də əgər bilmək istəyirsinizsə, burada söhbət təkcə xəstəlikdən yox, daha ciddi bir şeydən, məsələn, vicdandan gedir. Mənim o xanımdan heç vaxt təmənnam olmayıb, olmayacaq da. Mən müalicəmi davam etdirəcəm. Ona elmin və təbabətin imkan verdiyi səviyyədə diqqət və qayğı göstərəcəm. Analizlərin cavablarını isə xahiş edirəm, ona göstərməyin. Bəlkə hələ yaşadım. Deyirəm, yaxşı başlamışdım. Olan qədər də pul yığmışdım. Əlim də gətirirdim. Və bu zalimin qızı hardan gəldi, çıxdı bilmir. Elə bir iyi bilir. O restoranda göpə basmağını yaddan çıxarmamışam. Yadıma düşəndə dəl oluram. Ay varlıyam, məşhur adamam. Al bu boyunbağını, bağışlayayım sənə. İndi səni görən kimi
fikirləşib ki, bu bədbəxt dilənir ki, gözlərinə inanmıyıb. İnanılası deyil axı. Deyir, dünən elə olan, bugün dilənir. Xahiş edirəm, mən xəstəyə kömək edeyim. Yalvarıram, xəstəyəm, gözüm görmür, qulağım eşitmir. Mənə kömək edeyim. Deyirəm, mən o adam deyiləm. Onun əkiz qardaşıyam. Ay, sən öləsən. İnandı ha. Deyirəm, Eynəli, indi görəsən kimdəsə, hardasa, bu boyunbağının əslindən, yəni bahalısından var, hə? Nə olsun? Sən niyə soruşursan? Heç, elə belə. Deyirəm, nə olaydı? Bu elə əsl boyunbağı olaydı, bahalısından, əslindən. Biz də o camala elə əslini, itirdiyini verərdik. Pulumuzu da alardı. Daha ürəyimiz əsə-əsə fikirləşməzdik ki, birdən Camal bunun bujiteriyə olduğunu bilər, bizi ilişdirər. Dünən yuxuda görürəm ki, xarici bir ölkədir. Nə deyirlər onun adına? Çəkiş kimi vururlar yerə, deyir, kuto borşu. Nədir o? Hə, aksiyon. Hə, aksiyon. Ay, sağ ol. Görürəm ki, bir dənə zırpı kişi əlində çəkişi tutur. Bax, bu boyunbağı da ortalıqda. Deyir, boyunbağı 20.000 kuto borşu. Birdən o tərəfdən qulağıma bir səs gəlir. 30.000. Dönüb baxıram. Kim olsa yaxşıdır? Bizim bu cama. O zırpı kişi çəkişi vurur yerə. Deyir, kuto borşu. 30.000. Mən də tez deyirəm ki, 35.000. Camal da deyir, 40.000. Mən də deyirəm, 45.000. Kişi də təzdən deyir ki, 50.000. Kuto borşu. Camal deyir, 55.000. Kişi çəkişi yerə vurub, deyir, satıldır. Birdən yuxudan ayırıb görürəm ki, sən demir, çəkiz əvəzinə sənin qafazı neymiş, başıma vurursanmış. Çay içə. Sən qafaz altı olmasan, çox oyunlardan çıxarsan. Fikirləşirsən ki, Sonu xanım niyə belə mənə diqqət edir? Görəsən, neynəmişəm ki, onun belə hörmətinə layiq olmuşam. Yəqin elə fikirləşirsən, hə? İlk dəfə səni görəndə şoka düşdüm. İlahi, adam adama necə oxşayar? Elə bildim, rəhmətlik ərim qarşımda durub, torpağı sanı yaşayasın. O qədər onu oxşayırsan ki. Allah rəhmət eləsin. Sağ ol. Ölümündən qabaq özünə bir şirkət düzəltmişdi. Bir kişçi də götürmüşdü. Bir kabinet düzəltmişdi ki, gəl görəsən. Heyf ki, qismət olmadı. Birdən-birə hər şey yarımçıq qoyub, getdi gedər gəlməzə. Elə bir keç belə bir adam olmayıb. İmkan olsa, bir gün səni aparıb həmin kabineti göstərəcəm. Malik bir neçə dəfə məndən açar istəyib verməmişəm. Dizayn işləri ilə bağlı bir iş idi. Deyirəm, nə bilmək olar. Bəlkə elə o işi sən dirçəltdin. Bir-iki dən işçi də götürərsən. Elə Maliki də, Şəbnəmi də yanında işlədərsən. Nə bilmək olar. Nə deyim valla? Bəli, oldu. Sona xanım, buyurun həkimin otağına. Sağ ol. Biz hər şeyi sizə açıq deməliyik. Baxın, vəziyyət çox da yaxşı deyil. Baxın,
3 şiş var. Kifayet kadar büyüktü. Ama biz elimizden geleni eləyəcəyik ki, sizə kömək edək. Müalicəni də əvvəlki kimi davam eləmək lazımdır. Mən bir iki dərman yazmışam. Mənə elə gəlir ki, kifayətdir. Baxaq görək nə olur. Məncə yaxşı olmaq. Boyunbağı serialı Cənnət Bağı Şirkətlər Qrupu və Embabudun baş sponsorluğu Şahənşah Tüyləri, Ağçiçəyim, Şərur İnşaatın sponsorluğu ilə təqdim olundu.